Moskva şəhərindəki prezident oteldə Azərbaycan və Çiçin nümayəndə heyətlərinin görüşü keçirilib. Bu görüşdə iştirak etməyə Azərbaycan Milli Mədəni Muxtariyyətinin Moskva regional bölməsinin sədri Ağadadaş Kərimov da gəlib. Bir neçə gün öncə azərbaycanlılar və çeçenlər arasında yaranan və qloballaşan problemin həlli yolunda heç bir fəaliyyəti olmayan və ermənilərlə can bir qəlb olan Kərimov jurnalist Fuad Abbasovun verdiyi suallara cavab verməkdən imtina edib. Qeyd edək ki, həyat yoldaşı və kürəkəni erməni olan Ağadadaş Kərimov Moskva azərbaycanlılarının rəhbəridir. Qardaş bəy, mən istəyirdim sizə sual verim. Çeçen və Azərbaycan xalqları arasında meydana gələn münaqişədə Moskva azərbaycanlılarının diaspora rəhbəri olaraq nə kimi işlər görürsünüz? İçəridə danışacağıq. İçəridə siz nə istəyirsiniz, sizə danışa bilərsiniz. Mən sizinlə bayırda danışmaq istəyirəm. Siz mən bilmirəm, ona görə. Mən jurnalist Fuad Abbasovam və mən istəyərdim ki, sizdən bir müsahibə alım, Ağadadaş müəllim. Buyurun, Ağadadaş bəy, siz hara qaçırsınız, soruşmaq ayıb olmaz. Sən kimsən? Mən Fuad Abbasovam, jurnalist Fuad Abbasovam. Tam beri jurnalist tanımıyorum. Tanış olaq. Tanış olsa göstər, sənətini göstər. Göstərərəm. Göstər, birini sənətini göstərəm. Sənətimi göstərərəm, bir dəqiqə mənim kameram çəkir və bu kamera canlı yayındadır. Həkim, canlı yayındadır. Provokasiya, həkim. Вы являетесь провокатором? Так, у меня вопрос. Сиз, Азербайджан и Чечен, и поэтому такими вещами занимаетесь вашу деятельность, вы непонятно кто. Азербайджан дилинде вы находитесь на территории России. Азербайджан дилинде, Азербайджан дилинде суалыма жавап берин. Чечен ва Азербайджан халкы арасында. Сиз она göre биринчи тәкъдим эдилди. Кимсиз? Ондан соң мен давай киришче вопрос бадам. Танымыз, сиз танымыз. Көрсөтсөң сен вопрос. Bəli, Ağadadaş bəy bizdən qaçır. Gördüyünüz kimi, necə ki, Yevseyev Vladimir bizdən qaçırdı, Ağadadaş bəy də bizdən qaçır. Bizim sualımıza cavab vermək istəmədi. Nəticə etibarilə Azərbaycan və Çeçen xalqları arasında münaqişənin həll olmasında həm Ağadadaş bəy, həm də onun ətrafında olan insanların heç bir rolu olmadığını biz görürük. Nəticə etibarilə biz Moskva azərbaycanlıların diaspora rəhbərliyini qınayırıq. Niyə? Çünki bu hadisə meydana gəlib 14 fevral tarixində, indi isə bugün ayın 19-udur. Yəni 5 gün ərzində Moskva azərbaycanlılarının diaspora rəhbəri olan Ağadadaş Kərimov, onun ətrafında gördüyünüz insanlar heç bir iş görməyiblər, heç nə eləməyiblər. İndi gəliblər prezident otelinə, sanki diaspora rəhbəri kimi burada iştirak eləmək istəyirlər və nəticə etibarilə bizim verdiyimiz suallardan qaçırlar, məni tanımadığını iddia eləyirlər, Azərbaycan dilindən danışmaqdan qaçırlar. Budur bizim diaspora rəhbərlərimiz. Baxın. Hörmətli izləyicilər, tanış olun, Azərbaycanın Moskva diasporasının rəhbərləri. Rəsmi olaraq bunlar bizim diaspora rəhbərliyi edirlər və hər hansı bir şəkildə bizimlə söhbət eləməkdən qaçınırlar. Budur. Baxın, tanış olun çox yaxından. Hətta mənim kim olduğumu bilmirlər. Nəinki Azərbaycan və Çeçen xalqları arasında hətta, baxın, Azərbaycanlılara qarşı Rusiyada çox sayda təxribat meydana gəlib. Birincisi, Baku Sakiyan gəldi. Sizin bir etirazınız oldu mu, Ağadadaş bəy? Baku Sakiyanın Moskvaya ziyarətinə. Baxın, Ağadadaş bəy, Baku Sakiyan erməni teröristi Moskvaya gəlişində bir etirazınız oldu mu? Bütün suallardan qaçır. Suallara cavab vermək istəmir. Məni Rus yetkililərə şikayət edir, deyir ki, bunu buradan çıxardın, bunun ixtiyarı yoxdur. Tanış olun, Ağadadaş Kərimovdur. Ağadadaş Kərimovdur. Ağadadaş Kərimovdur. Bu cüzdən imatsız.